Azərbaycanda, xüsusən də Bakıda xəstəxanalara müraciət edən vətəndaşların sayı çoxluğu növbələrə və sıxlığa səbəb olur. Bugün icbari tibbi sığortanın illik hesabat konfransında çıxış edən icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin direktoru Zaur Əliyev STV xəbər əməkdaşının sualına cavab olaraq bildirib ki, Abşeron rayon xəstəxanası və yeni klinikada ilkin olaraq pilot layihələrin həyata keçirilməyi planlaşdırılır. Biz deməli pilot olaraq dediyim kimi bir yeni klinika və Abşeron rayon mərkəzi xəstəxanasında bu iki xəstəxanada biz 18 dekabrdan başlayırıq. Yəqin ki siz də görmüsünüz Abşeron rayon mərkəzi xəstəxanasında bir neçə dəfə son aylarda sosial mediada videolar çıxıbdır ki hansı ki orada böyük bir sıxlıq müşahidə olunur. O ərazidə əlbəttə əhali də çox yaşayır və təbii ki o sıx kütləvi şəkildə axın olanda o sıxlıqdır. Və həmin o ərazidə biz artıq bunu pilot şəkildə düşünmürəm ki, bu bir uzun müddət çəkəcək. Bu sadəcə 1-2 ay bu pilot layihə kimi həyata keçiriləcək ki, məhz o texniki hər hansı bir problemlər varsa onlar aradan qaldırılsın, təkmilləşdirilsin. Pilot layihənin müddəti məhduddur. Vətəndaşların tətbiqdən istifadəsi müsbət nəticə verdiyi halda, əvvəlcə paytaxt, daha sonra bölgə xəstəxanalarında həyata keçirilməyi planlaşdırılır, deyə Zaur Əliyev bildirib. Növbəti plan isə bütün xəstəxanalarda bunu biz planlaşdırırıq. Əlbəttə ki, bunu birdən-birə hamısını fiziki olaraq çatdıra bilmərik deyə, biz bunu mərhələli şəkildə düşünürəm ki, ilk növbədə Bakı şəhərindəki bütün xəstəxanalar bu prosesə qoşulacaq. Sonra digər böyük şəhərlər, yəni ki, Gəncə, Sumqayıt və digər rayonlarımız belə mərhələli şəkildə bu həyata keçiriləcək. Xatırlayırsa, biz icbari tibbi sığortaya da başlayanda məhz belə bir plan şəklində biz getmişdik. Layihə əsasən, vətəndaşlar icbari tibbi sığorta xidmətlərindən yararlanmaq üçün mobil tətbiqdən istifadə edə biləcəklər. Əsas biz istəyirik ki, bu mobil tətbiq üzərindən həyata keçirilsin. Və mobil tətbiqdə bu nəyə görə bu asandır? Çünki bu artıq test şəklində də bu göstərilir bizə. Orada əgər mən həkimə, hər hansı bir həkimə yazılıramsa, ixtisaslı həkimə, orada mən seçimləri rahat eləyə bilirəm və hətta sonra vaxtımı dəyişə də bilirəm. Əgər hər hansı bir səbəbdən mən bu saatda həkimə gedə bilmirəmsə, orada rahat şəkildə bunu dəyişə biləcəm. Ona görə də biz istəyərdik ki, vətəndaşlarımız nə qədər çox həmin o mobil tətbiqdən istifadə eləsələr, nə qədər çox qiymətləndirməni də aparsalar, bizim üçün daha aydın şəkildə ola bilər ki, vətəndaşların məmnuniyyəti necədir göstərilən xidmətlərdən. Bu layihənin növbəti illərdə xəstəxanalarda yaranan çoxsaylı növbələrin sistemləşdirilməsinə səbəb olacağı gözlənilir.